Dinar Hacıyeva operanın çok güzel bir solisti. Güzel sese malik olan bu hanımdan yine de haber var. Haberin neden ibaret olduğunu yakin ki tahmin elədiniz. Bəli, o yine de Carmen oynayacak. Show biznes meydanında səs salan titul sevdası indi də opera səhnələrini alt üst elədi. Deyirlər ki, məhz o Misir şahzadəsinin obrazını məhz şahzadə kimi ifa edirsin. Deyəsən, Fidan Hacıyeva da şahzadə olmaq sevdasına düşüb. Şahzadə olmur, opera divalar deyirlər bizdə. Yerli şov biznesin divası 7'dən 77'yə hər kəsə bəllidir. Aygün Kazımova. Şahanə səsi var, ona görə də divadır. Bəs opera səhnəsində? Madonna, diva. Böyük bir şəxsiyyətin adı diva ola bilər. Böyük bir müğənninin böyük səsi var. Şahanə. Diva. Bizim gözəl iki böyük sənətkarlarımız var. Fidan Xuraman Kasimov. Onlar bizim divalarımızdır. Operanın sənətinin divaları Fidan və Xuraman Kasimovalardır. Fidan Hacıyeva öz titulunu da unutmadı. Diqqət, diqqət. Nə diva, nə ayrı bir ad. Fidan Hacıyeva Carmen. Səhnəmizin Carmen'i əbəs yerə bu mövzunu onlarda gündəmə gətirmir. Carmen Fidan Hacıyeva sizin qarşınızda olacaq. Dekabrın 14-də. Mən sizi gözləyirəm. Carmen operası mənə həmişə uğur gətirib. Bu çox ateşli, temperamentli, çox super bir operadır. Ona görə mən sizi gözləyirəm. Mən də çalışıram ki, hər dəfə bu obrazı ifa edəndə yeniliklərlə çıxım sizin qarşınıza. Yeni kostyumlarla. Bu paltarlar da məndə yeni gəlib İspanyadan. Görürsünüz, və məhz bu operada hər dəfə çalışıram ki, tamaşamda nəsə təzəlik olur. Bu dəfə bütün mənim paltarlarım, ayaqqablarım məhz İspanyadandır. Carmen operasına yenidən həyat verməyə hazırlaşan gözəllər gözəli Fidan Hacıyevadan özəl etiraf gəlir. Həyat yoldaşımla mən Milad Bayramda məhz Carmen'i ifa eləmişim. O məni Carmen operasında Milad Bayramda eşidib. Eşidib və aşıq olub. Eşidib və aşıq olub. Və məhz Carmen ilə mənə vuruldu. Məşhur ifaçını Carmen üçün hazırladığı bu rəqsdən sonra hələ bir çoxları sevəcək. Möhtəşəm layihənizi hər zamanki kimi elə onlarda gözləyirik.